İbrahim Bey, evvela sizi yeniden hoş gördük. Düzdür, yemenin 11. günüdür. Köyüne yeni geldik. Köyüne ile hayat geldik ama yeni saymak olar. Bu köyüne elin, böyle deyik de, problemlerini götürüp gelmişim, yeni de sığdık. Sanlarım olacak. Yeni ile siyasetçi olarak, cemiyetin, problemli cemiyetin bir nümayəndəsi olarak, hansı sosial, ictimai, siyasi sifarişi qəbul edərək daxil oldunuz? Çətin dövrdə yaşayırıq. Gerçəkdir. Ən pis, ən ağırlı yerimiz bugün münasibətlər sistemidir. Azərbaycan münasibətlər sistemini zədələyir. Bilirsinizmi, münasibətlər sistemi zədələnməyəndə hər bir çətinliyi aradan qaldırmaq olur. Vay o gündən ki, münasibətlər sistemi zədələnə. Bugün iqtidar və müxalifətin, cəmiyyətin ayrı-ayrı kəsimlərinin arasında münasibətlər sistemi o qədər zədələnib ki, hər hansı bir problemimizin masa arxasında əyləşərək və yaxud da birgə fəaliyyət göstərərək çözülməsini artıq gözləmək çox çətindir. Məncə, 2019-a bunu daşıdıq ən ağır il olaraq, ən ağır münasibət olaraq və bu il həyatımızın ən ağır illərindən biridir. Hətta 2017-dən 2018-ə belə bu münasibətlər sistemini daşımaq. Əgər iqtidar yanlışlarının böyük əksəriyyəti, iqtidar siyasətini dəstəkləyənlərin böyük hissəsi elə hesab edirsə ki, aponenti iqtidarın aponenti olan adamları söyməklə, yamanlamaqla və yaxud da həbsdə şərləyib bir az çox saxlamaqla, iqtidar siyasətini bəyənməyənləri sosial şəbəkələrdə yazılarında ən ağır söyüşlərlə, təhqir etməklə iqtidara daha çox xidmət etmiş olur. Bu artıq faciənin sonu. Faciə bitib demək, yeni bir mərhələ başlayıb ki, o mərhələ nə dadını bilmir. Və yaxud da müxalifətçiliyin zirvəsi, müxalifətçiliyin pasport hesab olunursa söyüş, ritorikadakı kəskinlik, kim daha çox söyəcək, kimin ünvanına daha ağır təhqirlər işlədəcək, bu da müxalifətçilik qiyməti alacaq ondan, bu dəhşətli bir şey. Ona görə hesab edirəm ki, 2018-dən 2019-a daşıdığımız ən ağır problem münasibətlər sistemidir. Və biz münasibətlər sistemini düzəltməsək, heç bir problemin həllindən danışa bilmərik. Çünki bizim problemlərimiz nə Qarabağ problemi, nə sosial vəziyyət, nə iqtisadi münasibətlər, nə insan haqları, bu təkcə iqtidarın, təkcə müxalifətin görə biləcəyi işlərdir, bu hamının birgə görəcəyi işlərdir və vətəndaş cəmiyyətinin yaradılması, barış cəmiyyətinin yaradılması, anlayışlı cəmiyyətin formalaşması, demokratik cəmiyyətin formalaşması üçün hökmən bu komponentlər bir-biri ilə normal münasibətlər saxlamağa borçlular. Əgər normal münasibətlər yoxdursa, demək ki, 2019-cu ildə problemlərimizin böyük əksəriyyəti daha da dərinləşəcək, ziddiyyət getdikcə kəskinləşəcək və təəssüf ki, Azərbaycan itirəcək. Hansı sifarişi aldınız yenilə? Mən indi almamışam. Mən indi almamışam o sifarişi. Mən elə artıq 10 illərlə bu siyasətdəyim və eyni xəttin, barışın və münasibətlər sistemində bir-birimizlə dialoqun tərəfində olan bir mesajı almışam cəmiyyətin bəlli bir kəsimindən. Və bütün dönəmlərdə müsahibələrimdə də, yanaşmalarımda da, ritorikamda da ana xətt kimi məhz bunu irəli sürürəm, bunu iddia edirəm və bunun arxasında dayanıram. Bugün də hesab edirəm ki, gec deyil, körpüləri hamısını yandırmamışıq. Baxmayaraq ki, yenə deyirəm, münasibətlər sistemi artıq ictimai-siyasi münasibətlər sistemindən şəxsi müstəviyə çıxıb, şəxsi müstəvidə insanlar bir-birlərini dəhşətli dərəcədə təhqir edirlər və bunu sədaqət və yaxud da müxalifətçilik nümunəsi kimi sırmağa çalışırlar cəmiyyətə. Bununla belə yenə ortaq xətlər tapmaq, ortaq nöqtələr tapmaq mümkündür. Çünki hamımızın
bir vətənimiz var Azərbaycan. Oradan baxıb da bunu nizamlamaq olar. İqbal bəy, siz dediniz ki, sırmağa cəhd edirlər. Yəni biraz ifadə biraz uğursuz olsa da amma gerçək budur. Elədir. Müxalifət tərəfindən də bu var. İqtidar tərəfindən Bəli. Də var. Əslində olan nədir bəs? Bu nə baş verir? Sırıyla amma əslində olan nədir? Əslində belə müxalifətin özünü də qeyd edin. Əslində olan bilirsiniz nədir? Olan budur ki, iqtidar o mövqeyi ilə müxalifəti də o masaya, o müstəviyə cəlb etməklə xalqı proseslərdən kənarda saxlamağa çalışır hər kəs. Çalışır ki, xalq prosesdən daha uzaqda dursun, qruplar mübarizə aparsın, müxalifətin gücü, inzibati resursları olduqca azdır, iqtidarınki çoxdur. İqtidarın təbii ki, iki cəbhədə öz gücünü nümayiş etdirə bilir. Həm dediyim kimi, ritorikanın sərtliyində və ritorikanın söyüş, təhqir qismində olmasında, həm də həbsxanada ömür uzatmaq, həbsin ömrünü uzatmaq, təzyiq, işgəncə, qeyri-qanuni məhkəmə, cərimələr və s. və s. Müxalifətində bu resursu olmadığına görə daha çox söyüş ritorikasının. Nə baş verir? Müxalifət iqtidardan biraz da eybəcər görünür. Seçim imkanında müxalifət daha pis vəziyyətə düşür. Niyə? Çünki axı adamlar fərqində olmur ki, qarşı tərəf həm də inzibati resursundan istifadə edib, həm söyür, həm tutur, həm cərimə eləyir, həm tutandan sonra həbs müddətini artırır. Müxalifətin isə gücü nə tutmağa yetmir, nə cərimə kəsməyə yetmir, nə heç nəyə, söyməyə yetir. Demək ki, bu qəzəblərin hamısından fonunda biraz daha çox söyəcək. Daha çox söyəndə nə olur? Daha tərbiyəsiz görünəcək. Və beləliklə, xalq da həm iqtidarın, həm müxalifətin bəlli bir kəsiminin yanında dayanmaq istəməyəcək. Ona görə də istəyirlər ki, daha çox müxalif camiyə bu prosesin içərisində olsun. Yoxsa iqtidarın içərisində olan adamlara iqtidarın ən azı özü çağırıb deyə bilməz ki, ədəbin olsun, bu nə danışıqdır, bu nə tərbiyədir, cəmiyyətə verdiyiniz bu nə mesajdır. Siz bilmirsiniz ki, onun cavabı nə olacaq. Bu xətti kim hazırlayır? Bu xətti kim ortaya qoyur? Mən təəssüf edirəm ki, o xətti qoyanların özləri, bayaq qeyd etdiyim kimi, sədaqətlərini nümayiş etdirməyə çalışırlar prezidentə, birinci vitse prezidentə, sədaqətlərini. Amma baxın, bizi hətta söylürlər, amma biz yenə sizi dəstəkləyirik. Biz sizin yanınızdayıq, görürsünüz. Biz bütün məsuliyyəti öz üzərimizə götürürük. Amma nə edirlər? O söyüşə imkan yaradan adamlar da həm də onlardır. Və çox təəssüf ki, belə. Azərbaycan insanının xarakterini uzun müddətlər təhlil edirlər və belə bir qənaətə gəlirlər ki, məhz indiki şəraitin yaranması, məhz insanların, sadə xalqın belə susqun dayanması və bu məsələ, bu prosesə adi bir məsələ kimi baxması üzündən yaranır. Yəni ki, bu tələb elə xalqın üzündən yaranır. Xalq belədirsə, yəni qarşı tərəfdə artıq bu adımları asa bilər. Yanlış bir şey. Yanlış bir şeydir. Xalqın ədəbsizliklə bağlı, xalqın sərtliklə bağlı, sərt ritorika, sərt hərəkətlərlə bağlı mövqeyi həmişə bir mənalı. Heç uzağa getməyin. Siz ikiniz də buradan mənim mənlə müsahibədən çıxandan sonra küçədə kütləvi bir dava görsəniz, ən yaxşı vətəndaş kimi uzağı 102-yə zəng eləyərsiniz ki, burada kütləvi davadır. Amma yaxınlaşmazsınız. Demək ki, siz davanı sevmirsiniz. Sevsəniz siz də yürərdiniz, hərənizdə bir tərəfdən kimisə tərəfində çıxış edib burardınız. Demək ki, sevmirsiniz. Və yaxud da heç ayırmağa da cəhd eləməyəcəksiniz. Çünki dava çox böyükdür. Və yaxud da görsəniz ki, kimsə söyüş söyür, ifadəyə görə üzr istəyirəm, və yaxud da ədəbsizlik eləyir. Özünüzü görməməzliyə, eşitməməzliyə vurub yanından keçəcəksiniz. Əgər xalqın tələbi bu olsa, gedər ağzını açar, ona qulaq asar ki, görüm, bu nə söyür, birində mən söyür. Mən də bundan istifadə edim. Yanlış bir şeydir. Bəyəm evimizdə, ailəmizdə, yaxınlarımız, doğmalarımız içərisində biz ədəbsizliklə məşğuluq mu? Ədəbsiz sözlər deyirik ki, o da bizim sifarişimiz olsun. Yox, bu bir qrup adamın ideologiyalaşdırdığı və cəmiyyəti bu yerə gətirdiyi haldır.
bunun xalqa, xalqın mənəviyyatına, xalqın psixologiyasına, sosioloji sorğular nə göstərməyinə nasıl olmayaraq, mentalitetinə heç bir aidiyyəti yoxdur. Bizim xalq mahiyyət itibarilə həlim, yumuşaq, davanı sevməyən, yaxşı yaşamağı sevən bir toplumdur, bir cəmiyyət. Xalqınızın ən yaxşı tərəfidir. Bəlkə də yeganə yaxşı tərəfidir. Yox, bizim xalqın çox yaxşı tərəfi var. Toplum mədəniyyəti belə bir şeydir. Toplum mədəniyyəti formalaşdırılır. Toplum mədəniyyətini daha çox iqtidarlar formalaşdırır. Toplum mədəniyyətini ziyalılar formalaşdırır. Toplum mədəniyyətini cəmiyyətin önündə gedənlər formalaşdırır. Əgər bugün Azərbaycan iqtidarı, Azərbaycan ziyalısı, mən müxalifəti doğru hesab edirəm, çünki müxalifət də əgər cəmiyyətin siyasi institutlarının rəhbərləridirsə, onlar da ziyalının bir hissəsidir. Bugün bu polemikada bu ritorikanı seçirlərsə, bugün bu ritorika ilə cəmiyyətə çıxmağa çalışırlarsa, çətin, bilirsiniz, dəhşətli bir şey yaranıb. Əvvəllər biz çox rahatca ailəmizdə istənilən videonun üzərinə tıklayırdıq, ictimai, sosial cəhətdən fəal olan insanların videosunun üzərinə tıklayıb da biz çox rahatça qulaq asa bilirdik. Bugün artıq ailədə buna qulaq asmaq aman birdən söyüş ola. Mən hər birinin də üzərinə üstə gəl 18 yazılmır. Filos 18 yazılmır ki, görək bu burada qeyri etik ifadələr var, yox, dəhşətli bir tendensiyadır. Bu bilirsiniz, bu faciədir. Mən başa düşmürəm. İqtidar bunu edə bilmədi, müxalifət edə bilmədi. Bu ölkənin şeyxi hara baxır, bu ölkənin ziyalısı, Anar hara baxır, Çingiz Abdullayev hara baxır, Ramiz Rövşən, digərlər hara baxır. Siz müraciət edin, siz qalxın, gedin qapısına gedin, iqtidarın qapısına gedin, müxalifətin qapısına gedin, deyin yığışdırın bunu. Biz Azərbaycan gələcəyini bu ritorika ilə yaza bilmərik, bu ritorika ilə yazılan Azərbaycan gələcəyi qarşı durmadır, faciədir. Bu ritorika ilə yazılan Azərbaycan gələcəyi qandır, qadadır, bir-birini bağışlamamaqdır, əzməkdir. Ya bunu heç olmasa iqtidar edə bilmir, müxalifət edə bilmir, getsin Ramiz Rövşən etsin, getsin Anar etsin, Çingiz Abdullayev etsin, getsin bir başqası etsin. Yox, edə bilmirlərsə özünə ziyalı deməsin, heç biri deməsin ki, mən ziyalıyam, ziyalılığın nümunəsi budur. Siz görürsünüz ki, cəmiyyət dəhşətli dərəcədə qütbləşməyə gedir, ya zəlzələdən, ya vəlvələdən. Hər şey ritorikadan başlayır. Əgər hər düşərgəsində, əgər müharibədə bəyanatlar sərtləşirsə, hökmən növbəti mərhələdə silah işə düşür. Əgər siyasi cəbhədə bəyanatlar, ritorikalar kəskinləşirsə, hökmən cəmiyyət qarşı durmaya gedir. Cəmiyyət xaosa gedir, kataklizmə gedir. Biz xaosa, kataklizmə getdiyimiz bir dönəmdir Azərbaycan dünyanın bu vaxtında. Və iqtidar içərisində də bunun maraqları olan tərəfləri var. Azərbaycanın müxalif kəsiminin içərisində də buna tərəfdar olanlar var. Bunun içərisində, bilmirəm, 5-ci kolonun nümayəndələri varmı, yoxmu, ideologiyalaşdıran bunlardırmı, yoxsa kimdir? Amma bu şəkildə olmaz. Dostlar, söyməklə müxalifət hakimiyyətə gəlməz. Söyməklə iqtidarı saxlamaq mümkün deyil. Bunu qəbul etməlidir hər kəs. Adını çəkdiyimiz insanlar kimdir? Hansı? Anar dediniz, Ramiz Rövşən dediniz. Mənim üçün Anar, Ramiz Rövşən, Çingiz Abdullayev, Fikrət Qoca və s. Bu insanlardır. Mənim içimdə olan statusları o qapılara getmək üçün yetərlidir. Kimin içərisində o statusu varmı, yoxmu onu bilmirəm. Mənim içimdə olan Anarın da statusu, Çingiz Abdullayevin də statusu, Ramiz Rövşənin də, Fikrət Qocanın da, bir başqasının da statusu mənim üçün yetərlidir, mənim içimdə var. Mənim baxdığım budur. Adlarını çəkmədiyim digərləri də var bunun içərisində. Amma mən hələlik ekspromtam mən tutaq ki, ilk 4-5 nəfərin adını çəkdim. Bu adamların ən azı şeyxi dedim, hər kəsin qapısına getməyə imkanı var və hər kəsin eşidə biləcəyi adamlardır. Yaşı da, başı da, cəmiyyətdəki yeri də, qələmi də, ədəbi də, etikası da imkan verir ona. Bəs nə görürlər bunlar? Onu da onlara sual verin. O mənim. Yox, məndən niyə soruşursunuz? Mən adam nə işlə var? Yox, mən onun köməkçisi də öyrəm heç bir. Niyə görürsənmirlər? Siz deyən o cəmiyyət. Cəmiyyət vəziyyət. Vəziyyət o qədər mürəkkəb və o qədər ədəbsiz forma alıb ki, bəlkə bu ədəbsiz formanın içərisində ədəblərini itirmək istəmirlər. Deyirlər, düşünürlər ki, mən də qarışaram, mənə də söz deyərlər. Amma millət üçün, dövlət üçün, millətin gələcəyi üçün
mənə nə deyəcəklərsə qoy desinlər. Nə deyəcəklərsə, məni söyəcəklərsə qoy söysünlər. Mənə əzəcəklərsə qoy əzsinlər. Tək ki, dövlətimin, toplumumun, cəmiyyətimin maraqları gələcəyə baxanda heç olmasa normal şəkillənsin. Bəlkə bu əsəbdəndir, qəzəbdəndir, çox istəməkdəndir, yəni qarşı tərəfin tələbidir ki, bir çoxları deyirlər ki, ümumiyyətlə ziyalı yoxdurlar ki, əgər ziyalı olsaydılar siz deyən formada çıxardılar üzə və insanları bir düz yola çəkərdilər. Çünki insanlar onları eşidər ən azıda. Hər birimiz evdən çıxırıq bu gün. İstərdiniz hər gün olmasa da günaşırı yeni bir palto geyinəsiniz. Mən də istəyərdim geyinəm, amma biri var ki, onu geyinirik. Olanımız budur, pis yaxşı. Üç paltomuz olsa, hərdən birini geyinərik, birini toya, məclisə gedəndə geyinərik, birini işə gələndə geyinərik. Amma biri var elə məclisə də onu daşıyırıq orada. Olanımız budur, qəbul etsək, etməsək. İqbal bəy, həm özünüz deyirsiniz ki, gedin onlardan soruşaq. Bəli. Həm də onlara haqq qazandırırsınız ki, olan budur, onlar da yox, mən, mən onlar niyə etmirin, yenə üzərində dayanıram. Mən demirəm ki, onlar yox. Deyirsiniz ki, ziyalı deyirəm, olanımız budur da, bunlar etməlidir. Deyirlər, ziyalı yoxdur da, bizdə bir çoxlar deyir. Olsa da yoxdur, yoxdur, amma olan budur. Biz də yenə deyirəm, paltomuz yoxdur deyə, cırılıb deyə, qışın oğlan çağında atırıq bunu çölə ki, bunu geyinməyəcəyik, məcburuq geyinək də, bir yerin tikirik, yanmayacaq, yenə olanımız, ziyalımız da budur da, böyrün başını yanmayıb bir yerə çıxartmağa olanımız budur. Sabah daha yaxşı çıxacaq, daha yaxşı olacaq, amma olan bugün budur. Bax, indi bir müqayisə edək. Nazirə zəng vurur, telefona cavab verir. Tutaq ki, bunu başa düşdük, bu nazirdir, bu hakimiyyətdir. Ziyalıya zəng vurur, ya telefona cavab vermir, ya da cavab verəndə cavab vermək istəmir ki, sualım var. Baxın, problemin məsuliyyətin üzərinə götürmək istəmir adamlar. Məcbur etmək lazımdır. Xüsusən jurnalistlər məcbur etməlidir. Getməlidir, görüşməlidir, qapısında tutmalıdır, zəng. Zəngə cavab vermir. Üç jurnalist, üç mətbun əşrinin nümayəndəsi getməlidir, qapısında gözləməlidir. Sən buna cavab verməlisən. Sənin də adına bu yazılıb. Ya çıx bir dəfəlik bəyan elə ki, mən ziyalı zad deyiləm. Səhv eləmişəm, şeir yazmışam. Səhv eləmişəm, indiyə qədər özümü ziyalı kimi təqdim. Səhv eləmişəm, xalq şairiyəm, xalq yazıcısıyam. Səhv eləmişəm, buyam. Ya da buyamsa, bu missiyanı yerinə yetirməliyəm. Partiya sədrlərinin, siyasətçilərin, iqtidarın, müxalifətin, hər kəs gözünü çıxartmağa çalışır ki, bu problem niyə belədir, niyə belədir. Ziyalının da bugün vəzifəsi budur. Qütbləşən cəmiyyəti bu dərəcədə ağır qütbləşməyə qoymamaq. Dağılan cəmiyyəti dağılmağa qoymamaq. Bu qədər bir-birindən uzaqlaşan tərəfləri masa arxasına gətirmək. Sizcə sabah ziyalılar insanlara müraciət eləsələr, insanlar onlara deyər? Görüşməlidir, müraciətdir. Bilirsiniz, həkim mənə başım ağrıyırsa, bir dimidrol verirsə, başımın ağrısı kəsmirsə və yaxud da bir spazmaqon verirsə, başımın ağrısı kəsmir və yaxud da bir analgin verirsə, kəsmir. Həkimin vəzifəsi mənim başımın ağrısını nə kəsəcək, onu tapmaqdır. Həbə mən sənə spazmaqon verdim də kəsmədi. Kəsmədi, gedə ayrısını tap, gör mənim başıma hansı ağrısını nə götürəcək. O da gedib onu tapmalıdır. Müraciət edir, eşitmirlərsə qapısına getməlidir. Müraciət edir, eşitmirsə oturmalıdır, təyyarəyə getməlidir, xaricdə yığmalıdır, görüşməlidir ki, abala, niyə söyürsünüz? Getməlidir iqtidarın qapısına, deməlidir ki, ay iqtidar nümayəndələri, ay hörmətli vəzifə sahibləri. Bu Mehman Hüseynovu niyə həbsini uzadırsınız? Bu Məmməd Məmməd İbrahimin həbsinin vaxtı niyə 5 ay, 2 ay, 5 ay, 2 gün uzadırsınız? Nə dəyişir? Bu 5 ay, 2 gündə nə baş verəcəkdir ki, Məmməd İbrahim çıxıb çöldə, nə edəcəkdir sən onu uzadırsan? Əlin sən onun həbsini niyə uzadırsan? Bir başqasının həbsini niyə uzadırsan? Bu da 11 ildir, 12 ildir, 5 ildir, 3 ildir, yatır da içəridə. Niyə uzadırsan? Bunu niyə həll eləmirsən? Niyə sənin deputatın çıxır bir ölmüş ana haqqında bu cür söz işlədir? Hansı normaya sığır bu? Hara sığır bu? Bir deputat ölmüş ana haqqında belə deyəndə, o birisi də oradan ağzına gələni onun böyüyünə deyir. Onu ora seçənə, təyin edənə deyir, filan olur. Bəs belə gəlir, qarşı duruma yaranır da, bunu gedib soruşmalıdır ki, niyə belə edirsiniz? Kimdir bunu eləyən? Antimilli qüvvələr, sonra dövlətin Azərbaycan müstəqilliyini istəməyənlərin yutucuqlanması kimi təqdim olunur və bu Mehman Hüseynov məsələsi artıq yüksək qanlarda, hətta Avropa bu məsələyə qarışıb belə yüksək səviyyədə. Kimdə antimilli qüvvələr? Kimdə antimilli qüvvələr? Bu Mehman Hüseynov məsələsini qabardanlar antimilli... Mən antimilliyəm, mən qabardıram, mən antimilliyəm.
Ay, hörmətli iqtidar nümayəndəsi, sən niyə milli olub da öz vətəndaşını içərdən buraxmısın? Mən antimilliyəm, sən də milli ol içərdən burax. Tutan sən, həbsini artıran sən, mən deyəndə ki, onun həbsini niyə artırırsan, niyə qeyri qanun, mən oluram antimilli, sən olursan milli. Belə olmur. Heç ki, milli iradənin, milli düşüncənin, milli şuurun, milli hissin arxasında gizlənməyə çalışmasın. Heç kim. Bu sadəcə olaraq spekulyasiyadır milli hisslə. Alverdi. Mən də sənə sual verirəm. O da sənin millətinin nümayəndəsidir. Cavan bir oğlandır. Sən bilirsən ki, onu qeyri-qanunu tutmuşsan. Hamı da bilir bunu. Polis rəisi, hansı rayonun polis rəisi deyib ki, mən təqir edib və ona ikiliş verib. Bunu səhv elədin, tutdun. Sən öz vətəndaşını, cavan oğlanı içəridə şərriyib, oraya iqnatı vurmaq olar. Ya, ayıb deyil. Sən onu tutursan, içəridə də şərriysən, bağışda mənim millilik budursa, mən o milliliyə yazmayayım. Məni yazın antimilli. Mən millilik millətin vətəndaşına, millətin insanına sahib çıxmağı hesab edirəm. Yalandan bağırmağı yox, mən milliyəm, sən antimilli. Biz bu dövləti insanına görə sevirik. Coğrafiyasına görə, yerinin daşına, suxuruna, qayasına, yerin altının üstünün sərvətinə görə sevmirik. Dağıstanla bizim aramızda bir məftil var. Faunası da eynidir, florası da eynidir, geoloji suxurları da eynidir, üstü də altı da eynidir. Amma biz oranı sevmirik, biz bu tərəf sevirik. Niyə bilirsinizmi? Bura mənim insanımdır, burada mənim insanım yaşayır. Məişəti, doğmalığı, yaxınlığı, məndən hər şey olan bir insandır. O mənim insanımdır, ona görə sevirik. Yox, yerin yaxşılığına görə sevişsəydik, Azərbaycanın əksər rayonlarının gerək heç sevmiyidik. Yayda istisinə, qışda palçığına durmaq olmur. Gedib Avropanı sevək də. Demək ki, insana görə, oradakı insan mənimdir, ona görə sevirik oranı. Amma sən mənim insanıma niyə zülüm edirsən? Etmə. Avropaya sevgi artıb ama. Avropaya sevgi artmıyor. O Avropa sevgisi deyil. O ən azı özünü qoruma və yaşama sevgisidir. Yaşaya bilmir, çətindir. Sosial cəhətdən çətindir, siyasi cəhətdən çətindir, düşüncə və fikir baxımından çətindir. Ona görə də o yaşamağa sevgidir. Avropaya sevgi deyil. Sizcə, bu günlərdə İdrak Abbasovun oxudum, atası rəhmətə gedib. Bundan əvvəl Mirzə Sakitin doğmalarla rəhmətə gedən olmuşdu. Və beləcə çox adamlar var da orada. Bir oğul, 65 yaşlı atası, sinəsinin üstündə şəkli rəhmətə gedirsə, sizcə o mühacirəti niyə seçməli? Yaxşı həyatı niyə seçməli sizcə? Nədən seçməli? Hə? Bu demək ki, məcburiyyətdir. O məcburiyyətə aparmayın. Hər kəs istəyər, evində olsun. Tarixdən folklorumuzda o qədər onun nümunələri var ki, insanlar bir tikə çörək tapıb da öz evində yaşasın, öz ailəsinin içində yaşasın. Bugün qaçqınlar var. Burada bəlkə də orta dərəcədə yaşayırlar. Amma inanırsınızmı ki, onlar gecə yavan çörək, quru çörək, soğan yiyib Qarabağda yaşamaq istəyərlər. Öz torpağında, evində yatmaq istəyərlər. Ona görə də Avropanı seçmir insanlarımız. Məcburiyyətdir o. İqnal bəy, bir məsələ. Mən üçün doğrudan da maraqlı oldu. Düzdür, bu barədə fikirlər səsləndirdilər. Dövlət rəsmiləri, millət vəkilləri, siz bayaq dediniz, anasını söyləyibdi, deputatlardan biri, adını çəkmirəm. Yəni, bu məsələyə, Mehman Hüseynov məsələyə, bir balaca gənci bu məsələsinə bu dərəcədə təpkini anlaya bilmədim. Mən bu rəsmi müstəridə. Bunlar, yəni Mehman Hüseynov tutaq ki, onun azadlığını istənilir, xaricdən istənilir, gəlb Fransadan istənilir, hətta xaricdən nazirliyi də buna özür. Mən bu belə deyəm, Mehman Hüseynovun ortada dayanılıb, ortada saxlanılıb, qarşı tərəflərin bir-birinə bu dərəcədə girməsini, daxil olmasını mən anlaya bilmirəm. Cəmiyyət, bu, çox. Məhz Mehman Söhnə... Mehman məsələsi deyil bu, bilirsiniz. Bəzən təsadüflərdən Frans Ferdinandın öldürülməsi də Birinci Dünya müharibəsinin başlaması üçün bir bəhanə oldu. Mehman da əslində bir hikkəsi, hirsi yığılmış bir cəmiyyət üçün, bir siyasi institutlar üçün, bir həm də bir bəhanə idi.
Diqqət edin, nə qədər hökumət nümayəndələrinə yaxın adamlar cinayət törədib, adam öldürüb, maşınla adam öldürüb, qəzada adam öldürüb, davada adam öldürüb, nə qədər harınlıq edib iş almışdır. 6 il, 7 il, 8 il. Gidin, baxın, bir içəridə oturub, hamısını azadlığa bıraqdılar. Hamısı. 2 ilə həbs almış adam heç nədən. Dəfələrlə biz də Avropa Şurasının dediyi ilə difamasiya haqqında qanun qəbul. Təhqirə görə 2 il adam içəri, təhqirə görə adam 2 il oturur. 2 adamı, 5 adamı, 3 adamı, 1 adamı öldürən adamlar 2 il yatmadan içəridən çıxır. Siz cəmiyyətin buna reaksiyası necə olmalıdır? Hakimiyyət düşünmürmü ki, bunun reaksiyası əks effekt verir. Məsələlər bundadır. Hüququn fərdləşdirilməsində, prinsip olaraq qəbul olunmasında yox, sən məni sevirsən, mənim yanımdasan, sənin hüquqlarını qoruyacam, adam öldürsən də buraxacam, filan da olsa buraxacam, sən müxalifətsən, ananı ağladacam sənin, sən həbsdə anağı da itirəcəksən, özünü də itirəcəksən, filan. Bu şəkildə yanaşmalar olanda nəticə gəlir, belə çıxır, bu yerə gəlir, çıxır. Olmaz bu şəkildə. Yenə deyirəm, bu siyasəti kimlər aparır, bu siyasəti kimlər bu yerə gəlib çatdırır? Biz deyirik, mən də deyirəm zaman-zaman, səsimiz eşidilmir. İndi deyirəm, buyur ay ziyalı dediklərimiz, ay hörmətli adlarını çəkdiyim və çəkmədiyim ziyalılarımız. Düşün ortalığı, deyin ki, ay qardaşlar, bu cür olmaz. Sənin iqtidarında olan ən yuxarı vəzifəli adamların bu oğlu, uşağı iki adam öldürüb, o bir adam öldürüb, o birisi kütləvi surətdə dalaşıb, bıçaqla adam yaralayıb, biri nə bilim vəzifəsini yerinə yetirən bir sürücünün dalınca gedib kollektiv şəkildə döyüb. Bütün bunların hamısı da içəridən çıxıb. Niyə? Nədən ötürü? Xarici nəqsi-təqsi var. Elə Fransa ilə bağlı, Fransada Xarici İşlər Nazirliyi üstünün münasibətini bildirdi. Onu onunla əlaqələndirirlər ki, xarici müstəqilliyimizi istəmir. Yəni bizdə bu məsələləri... Xarici bizə... Xarici bizə, demir, xarici bizə demir, gedin harasa birləşin, gedin ölkənizin müstəqilliyini satın. Deyir ki, ölkəndə olan vətəndaşına qanunlar çərçivəsində davran. Biz dünyadan əlahiddə qaydada təcrid olunmuş vəziyyətdə yaşamırıq. Bizim götürdüyümüz normalar var, üzərimizə götürdüyümüz öhdəliklər var. Avropa Şurası qarşısında öhdəliklərimiz var, insan haqları ilə bağlı, vətəndaş cəmiyyəti ilə bağlı. Siyasi institutlarla bağlı, o cümlədən demokratik seçki ilə bağlı. ATƏT qarşısında götürdüyümüz öhdəliklər var. Avropa Birliyi ilə yaxın qonşuluq siyasəti çərçivəsində üzərimizə götürdüyümüz öhdəliklər var. Biz, onlar bizə niyə deyir anlayışını, ona görə şərtləndirir. O adamlar bu qurumun təsisçiləridir. O adamlar bu qurumun sahibidirlər. Biz də gedəndə ora ki, bizi də qəbul edin ora, biz ərizə verib qəbul eləmişik, bizi zorla gətirib Rusiyanın Avrasiya İttifaqı deyil, apara zorla bizi salır. Biz də ərizə vermişik, xahiş edirik, bizi də ora qəbul edin. Biz də sizin kimi yaşamaq istəyirik, sizin kimi idarə olunmaq istəyirik, biz də sivil dünyanın bir parçası olmaq istəyirik. O ərizə yazıb vermişik, ya ora, Avropa Şurasına, ATƏT-ə, Avropa Birliyinin yaxın qonşuluq siyasət çərçivəsində kommunike imzalamışıq ki, orada imzalayanda şərtlər olub, o şərtin altından imza qoymuşuq. İndi bizdən sonra o imza niyə yerinə yetirmirsən? Nə müdaxilədən söhbət gedir? Kim alladırlar? Cəmiyyət alladırlar, kim alladırlar? Sən getmirsən, Avropa Şurası səndən tələb edir bugün. Sən Avropa Şurasına ərizə vermirsən. Məni bura qəbul edir. O da deyib ki, sənin bu şərtlərlə qəbul edirəm. Bu şərtləri yerinə yetirəcəksən. Deyib, deyir, yerinə yetirməyəcəksən. Sənə bunları edəcəm, deyib, razıyam. Deyib, buyur, qol çək, qol çək. İndi səndən onu istəyir. Nədən söhbət gedir ki, bizim müstəqilliyimizi istəmirlər, xaric bizə müdaxilə edir və nə müdaxilədə söhbət gedir? Sən o təşkilatların könüllü üzvü olanda bu öhdəlikləri götürmüsən üzərinə. İstəmirdi, gidiydin qoşuluydun Ərəb Liqası, gidiydin qoşuluydun Afrika Liqası, Avropaya qoşulmuyuydun. Deyirin, bilirsiniz nə var? Mən nə sizdənəm, nə də sizdən bir yerdə bu proseslər. O cümlədən BMT-nin üzvü olarkən də götürdüyün öhdəliklər var. Hər bir şey. Bütün bunlar hamısı öhdəliklə olan şeydir, heç kimin işinə belə qarışmır. Həni, bunu niyə Fransa deyir, bunu niyə Amerika deyir, tutaq ki, niyə Flankes deyir? Çünki Amerikada, Fransada bilir ki, dünyada düzənin pozulması, dünyada demokratik dəyərlərin pozulması, daha çox avtoritar, daha çox insan haqlarını pozan cəmiyyətlərin olması, gec-tez bunların cəmiyyətlərini də təhdid edə bilir.
miqrasiya problemindən tutmuş, demoqrafik problemindən tutmuş, yaxın qonşuluq siyasətinə qədər hər şeydə bunların maraqlarına zidd olur. Ona görə də daha çox istəyirlər ki, demokratiyanın sərhədi genişlənsin. Hər bir yerdə demokratiyanın sərhədi genişlənəndə uğurlu alınır, bir yerdə uğursuz alınır. Tutaq ki, Şərqi Avropa ölkələrində demokratiyanın sərhədinin genişlənməsi çox uğurlu oldu. Şərqi Avropa ölkələrində demokratiya uğurlu şəkildə genişləndi və bəlli bir yerlərə gəldi, çatdı. Tutaq ki, Ərəb ölkələrində proses yeni qızışır. Amma Ərəb ölkələrində də mən sizə də müsahibəmə demişəm. Bu demokratiya kostyum deyil, gələndə bir kostyum alasınız, gələtdirsiniz ki, bunu geyinəyində, mən də geyinim deyim, bəhbənə gözəl yaraşır. Demokratiya düşüncə, təfəkkürdür. Hələlik cəmiyyətlər o düşüncəyə, o təfəkkürə hələlik hazır deyirlər. O keçidi yaşamalıdırlar. Hə, orada qan da olacaq, qada da olacaq, keçid olacaq. Siz bilirsiniz mi, Avropa bugünkü günə gəlib, haradan gəlib çatıb? Avropa nasizmdən gəlib, Mussolinidən gəlib, Hitlerdən gəlib çıxıb bu demokratiyaya. Amerika rasizmdən gəlib çıxıb ora. 60-cı illərdə ağla qara dərlilər yanaşı gedə bilmirdi, bir avtobusda gedə bilmirdilər. Ondan gəlib çıxıblar ora. Bəzən deyirlər ki, Ərəb ölkələrində niyə demokratiya olmadı? Demokratiya olmaq üçün adam dəyişməlidir. Dünən seçə bilmirdi adamlar. Bugün hələ seçkiyə yedilər. O vaxt seçki yox idi. Kim var idi, o idi və onun oğlu idi, o birisi idi, bu birisi idi. İndi fərqli bir yerlərə gedirlər. İndi dəyişir, indi yenilər gəlir. Hər təfəkkür dəyişdikcə yavaş-yavaş dəyişəcək. Yenə deyirəm, bugünkü Avropaya həsəd aparanlar ki, o dəyərləri bizə gətirir. O dəyərləri adamlar 50 milyon insan itkisi verərək gəliblər. 50 milyon. İstismar edərək. Bəli. Nəyi istismar edərək? Heç kim istismar edərək. Heç bir istismar zadı yox. Sizə nə edib Amerika? Amerika uzaq başı sizdən neftinizi alır, pulunuzu verirdi. Pulunuzu saxlayır. İqbal bəy, Azərbaycanın hansı təsirləri ola bilər? Nədə? Bu məsələdə, hansı ki, Mehman Hüseynin hədəf götürüb, yəni ortaya qoyub, hansı təsirlər ola bilər? Çünki bu məsələlər var. Hansı təsirlərdən söz gedirlər? Azərbaycanın nə istəyirlər? Azərbaycandan üzərinə götürdüyü öhdəliklər istəyirlər. Obyektiv istəyirlərmi, qeyri-obyektiv istəyirlərmi, bəzən barıtın artığı deyirlər, bəzən fürsətdən istifadə edib Azərbaycana münasibətdə bundan Azərbaycanı da vurmaq istəyirlərmi? Bu hallar da var, kifayət qədər ciddidir. Kifayət qədər ciddidir ki, dünyada ikili standartlar var və Azərbaycanın zəif mövqeləri olanda, insan haqları indeksində, demokratiya indeksində, seçki indeksində, iqtisadi indekslərdə göstəriciləri aşağı olan kimi, əmsal aşağı düşən kimi o fürsətdən istifadə edib Azərbaycanı biraz da əzmək istəyirlər. Bu faktlar da var. Biz nə etməliyik demək? Biz o fürsətləri onlara tanımamalıyıq. Biz o fürsətləri verməməliyik. Çünki bizim dostumuz olmayan ölkələr də var. Bizim dostumuz olan ölkə kimi, bizim dostumuz olmayan ölkələr də var. Bizim bugün torpaqlarımızı işğal edən, bizdən düşmən olan Ermənistanın dostu olan dövlətlər var. Yaxşı, əzizlərim, biz bütün bunların hamısını bilə-bilə, bu indekslərimiz aşağı olanda fürsətdən istifadə edib bizim əlimizdəkini almağa çalışan adamların adına əlinə niyə də təzdənən fürsət verməliyik? Bunu düşünməyi bacarmalıyıq. Bunun doğru dürüst yollarını arayıb tapmaq bacarıq. Heç kim deyə bilməz ki, ikili standart yoxdur dünyada. Heç kim deyə bilməz ki, yanaşmalar bir dövlətə başqa bir dövlətə fərqlidir. Var bütün bunların hamısı. Bizim də gücümüz, bizim də ağlımız, zəkamız onda olacaq ki, biz bütün bunların hamısını təhlil edərək doğru dürüst Azərbaycan mənafiyinin harada qoruna biləcəyini tapa bilək. Qarabağın təsirləri... Bizim Qarabağda məsələ, vəziyyətimiz çox çətindir. Olduqca. Belə məqamlar, belə məqamlar... Gürcüstan demokratikləşib, Ermənistan demokratikləşib və bugün Böyük Britaniyanın nəşrlərindən biri demokratiya indeksini yayıb. Yəqin ki, baxmışsınız. Azərbaycan post-sovet ölkələri içərisində sonundan 4-cü yerdədir. Və avtoritar rejim hesab olunur. Rusiyadan, Qazaxıstandan, sonra Azərbaycandır. Bizdən sonra Tacikistan, Türkmənistandır, səhv edir. Ermənistan, Gürcüstan, Ukrayna, hətta Qırğızistan demokratiya indeksində, Pribaltika demokratiya indeksində bizdən çox-çox ilərlədilər. Demokratik hesab olunan işğalçı dövlətin, yəni ilki şəraitdə demək ki, biraz bizdən üst qrafa gəlir. Yəni, bunu biraz yüksəlmiş. Biraz yox, çox yüksəl. Və bu da bizim torpaqların işğalda qalması məsələsi nə dərəcədə? Hər halda bizim torpaqları geri almağımız üçün ən böyük maneələrdən biridir. Bunu düşünməliyik. Deməyək ki,
Bu elə həll edici momentdir. Amma deyək ki, bu bizə mane ola biləcək ən böyük şərtlərdən biridir və bu kart blanşı da onların əlinə biz veririk. Biz daha rahat demokratikləşə bilərdik. Biz daha rahat demokratik cəmiyyət qura bilərdik. Bunun üçün hər cür imkanlarımız var idi. Bəli. İqbal bəy, bu yaxınlarda bu AKP-nin sədri Layçak Viyana'da bilimlə çıxış edib, kampanya bilimlə çıxış edib, bildirir ki, Dağlıq Qarabağ münaqişəsinin həlli prosesində yaranmış yəni imkanlardan istifadə edəcək. Mən burada bir detal düşündürdüm, yaranmış imkanlar. Hansı yaranmış imkanlardan söz edə bilər? Ümumiyyətlə, nə barədə düşünür bu AKP və Mən açıq bir daha, sizin vasitənizdən demişəm, bir daha deyirəm. Heç bir 2019-cu ildə, 2020-ci ildə hətta Ermənistan-Azərbaycan cəbhəsində hər hansı bir dəyişiklik olmayacaq. Laçak belə dedi, ATƏT-in Minsk qrupu belə dedi, Ermənistan belə bəyanat verdi, Rusiya belə bəyanat verdi. Tüm bunların hamısını boş verin. Proses hələlik bu mərhələdə dayanır və dayanacaq hələlik. Çünki Rusiya regiona hələlik fərqli yerdən yanaşmaq istəyir. Rusiyanın hələ indi ən böyük problemlərindən biri Suriya problemidir. Hələ Amerika Birləşmiş Ştatlarından Suriyadan çıxması ilə yeni bir dönəm başlayacaq orada. Yaxınlaşan Rusiya-Türkiyə münasibətləri kəskinləşəcək. Çünki maraqlar toqquşacaq Suriyada Rusiya ilə Türkiyənin maraqları toqquşacaq. Rusiya ilə Türkiyənin maraqlarının toqquşması və Türkiyənin Rusiyadan uzaqlaşması üçün Amerika oradan çıxdığını bəyan etdi. Çünki yeni konfiqurasiya yaranırdı regionda. Ona görə də hələlik Qarabağ məsələsində heç bir dəyişiklik olmayacaq. Buna görə də kimin nə deməsini heç bir əhəmiyyəti yoxdur və mən də onu şərh etmək niyyətində deyirəm. Müxalifətin zirvəsində bayraq sancdınızmı? Müxalifətin zirvəsinə, biz müxalifətin zirvəsinə qalxmamışdıq. Toplantının zirvəsi idi və toplantının da zirvəsində qəbul etdiyimiz qərarlar oldu. Və o qərarlar istiqamətində də gedirik hər halda. Hər halda nəticələr ürək yaşan tam şəkildə mənafiləri ifadə edən olmasa da qənaət baxış hesab etmək olar. Nə dərəcədə, nə olacaq demək çətin. Münasibətlər sistemi bayaq əvvəlində qeyd etdim. O qədər gərilib ki, bu müxalifət daxili proseslərə də öz təsirini, izini buraxıb. Və çətin münasibətlər sistemi bugün gərgindir. Müxalifət daxilində də gərgindir. Ona görə də hesab edirəm ki, bacardığımızı edirik. Hələlik qənaət bəxş hesab etmək olar. İşçi qrupu yaratmış və iclasımız oldu, toplantımız oldu və bir çox ekspertlər yeni ildə aktivliyi yaradan ilk məqamlardan biri kimi elə sizin toplantınızı, yəni iclasınızı qeyd etdilər. İşçi qrupu heyətində olanlar, yəni bir ortaq məxrəcə gələ bilirsinizmi? Sabah toplantımız olacaq. Evet, yeni. Çalışırıq. Çalışırıq. Hələlik qənaət bəxş hesab edirəm. Mən yenə deyirəm, hər bir məsələdə biz hamımız bir-birimizi bəyənmiş, hamımız bir-birimizin dediyinə ləbbiyyik deyə bilsək, deyir, bir partiyada təmsil olunardıq da olunmamış. Ayrı-ayrı partiyalardayıqsa, demək ki, bizi həm də ayıran kifayət qədər səbəblər var. Biz bir-birimizi ayıran tərəflərdən yanaşsaq, heç nəyən ayrı olmayacaq. Biz bizi birləşdirən tərəfdən yanaşmağa çalışırıq və mən də çalışıram ki, bizi birləşdirən məqamları tapaq onunla yola çıxaq. Ayran məqamları deyil, bizim ayran çox məqamlar var, olduqca böyük məqamlar var bizə ayran, amma bizi birləşdirən bircə məqam var Azərbaycan. Azərbaycan üçün də o pəncərədən baxıb da bir yerdə fəaliyyət göstərmək olar. Bəzi təhlilçilərdə belə fikir yaranır ki, məhz bəlkə də belə bir fikir yaranır ki, bəlkə bu müxalifət bir anaya gəlirsə, bəlkə siz deyən o münasibətlər sisteminə bir aydınlıq gələcək. Sanki bütün problemlərin kökündə məhz müxaliflərin bir-birlərinə qarşı dayanması, biz çalışırıq. Bu partiyaların toplantısında da mənim çağırışlarım da olub. Yəqin ki, sabah da olacaq. Mən səsləyəcəm. Bizim münasibətlər bu şəkildə davam etsə, ölkəni nə müxalifət, nə iqtidar xilas edə bilməz. Hər şey münasibətdən başlayır. Təsəvvür edin, biz həmişə deyirik, ailə kiçik dövlətdir. Diqqət edin, bir ailənin içərisində münasibətlər sistemi korlananda o ailəni xilas etmək olur, olmur. Bizim təcrübələr göstərir ki, o ailə xilas olunmur münasibətlər sistemi zədələnində. Bugün Azərbaycanda cəmiyyət arasında, siyasilər arasında, iqtidar müxalifət arasında münasibətlər sistemi dağıdılır özdə günü-gündən və bilərəkdən. Mən hesab edirəm ki, bu xüsusi xidmət orqanlarının
ciddi cəhətlə sırmaq istədiyi, atmaq istədiyi və hətta nail olduğu məsələdir və çox təəssüf ki, iqtidar da buna gedir müxalifətdir. Biz əvvəlcə bu münasibətlər sistemini bərpa etməliyik. Biz də çalışırıq o partiyalar arasında münasibətlər sistemini bərpa edək. Onu bərpa edə bilsək cəmiyyətə impulslarımız müsbət olacaq, pozitiv impulslar olacaq ki, ən azı biz o münasibətlər sistemini cəmiyyətdə də düzəldə bilək. İnanın, mənim bugün imkanım olsa, bəlkə gedib Avropada da o insanları yığıb hamısın o söyüş kampaniyasında iştirak edənlərin hamısı ilə bir masa keçirdirəm və canlı yayıram ki, biz niyə söyüməliyik, nədən ötürü söyüməliyik. Başa düşdüyüm hakimiyyət siyasəti budur, budur, qəbul etmirik filan. Amma onun çıxış yolu bu deyil ki, hətta o söhüsə belə bu deyil. Təşəkkür edirəm. Siz var olun.